Bugün Moskvanın Xalq Təsərrüfatı Nailiyyətləri sərgisindəki Azərbaycan pavilyonunda Azərbaycan xalçası yeni baxış sərgisi açılır. Həmçinin sərgi çərçivəsində Azərbaycan pavilyonunda Rusiyanın tanınmış mədəniyyət və incəsənət xadimlərinin iştirakı ilə dahi Azərbaycan şairi Nizami Gəncəvinin 7 gözəl poeması əsasında dildən dilə ədəbiyyat layihəsinin təqdimatı da nəzərdə tutulubdur. Qeyd edim ki, bu layihə Moskvada Heydər Əliyev fondunun dəstəyi ilə Azərbaycan ilə Rusiya arasında diplomatik münasibətlərin yaradılmasının 30 illiyinə həsr olunubdur. Bu müddət ərzində ümumiyyətlə Moskvada silsilə mədəniyyət tədbirləri keçiriləcəkdir. Qeyd edim ki, Moskvada Azərbaycan günləri adlı tədbirlər çərçivəsində yeni Tretyakov qalereyasında Azərbaycanın xalq rəssamı Tahir Salahovun Tretyakov qalereyası kolleksiyasında olan əsərlər sərgisi açılacaq. Moskvada Azərbaycan günləri çərçivəsində daha bir tədbir elə bugün Glikon Opera Musiqili Teatrın səhnəsində baş tutacaq. Burada Azərbaycanın musiqi ulduzları Moskva səhnəsində adlı qala konsertin keçirilməsi gözlənilir və konsertdə Azərbaycanın xalq və əməkdar artistlərinin çıxışları olacaqdır. Hələlik mənim çatdırmaq istədiklərim bunlardan ibarət idi və sözsüz ki, Astava xəbərin növbəti buraxılışlarında bu tədbirlər barədə ətraflı reportajımız olacaqdır. Hələlik isə söz sizdədir. Buyurun.